Hello everyone, I'm delighted to see you again in our 9th lessons of beginner level. And before we start, as always, I would like to say that please don't forget to subscribe to my channel and please ring my bell to get informed about the latest videos. Okay, so hər vaxtınız xeyir olsun əziz dostlar. Hər birinizi beginner səviyyəmizin 9-cu dərsində xoş gördük. Və dərsə keçid etməmişdən qabaq demək istərdim ki, kanalıma abunə olmağı və bu zəng butonuna klikləməyi unutmayaq ki, son gələn videolardan və yaxud da dərslərdən xəbərimiz olsun. So, we can start. Let's get started. So, our first part is find the correct sentences. Find the correct sentences. Okay, so let's get started. So, as we always do, the odd numbers are mine and the even numbers are yours. Okay, so let's get started. So the first one, do I show more better results? Do I show more better results? Do I show good results? Do I show good results? And the last one, do you show better results? Do you show better results? Okay, so which one is incorrect? Which one is wrong? So the first one is wrong. The first one is incorrect, okay? Because we can't use more before better, okay? We can't use that one. So that's why this one is incorrect. So the second one, do I show good results? It's correct. It's correct. It's absolutely correct. And the third one, do you show better results? Is correct. So in British accent, we can say just do you show better results? Do you show better results? Okay. But in American accent, we can say, we should say, do you show better results? Do you show better results? Okay. So let's go on. The second one is yours and third is mine. So do they speak English? Do they speak English? Do they speak English? Do you read in Chinese? Do you read in Chinese? And do you speak on Chinese? Okay, so we don't use speak on. That's why this one is incorrect. And the first one, do they speak English, is right, is correct. And the second one, do you read in Chinese? Do you read in Chinese? Yani Çin dilinde okuyursunuz. It's correct. It's correct. Okay. So the fourth is yours and fifth is mine. So do they often talk about you? Do they often talk about you? Do you often talks about it? And do you often talk about these things? Do you often talk about these things? So the first one is correct. The first one is right. So the second one is incorrect because we don't need to use this S here with you. Okay, so that's why it's incorrect. And also the third one is absolutely correct. The third one is absolutely correct. Okay, so the sixth is yours and the seventh is mine. So do you often go in the cinema? Do you often go to the park? And do you usually go to the cinema? Do you usually go to the cinema? So the first one is absolutely incorrect because we know that we use go to the cinema, not go in the cinema. So that's why it's incorrect. And it means that the second one is correct. Go to the park, go to the park. And the last one, go to the cinema, is absolutely correct. Is absolutely correct. So let's go on. So this one is yours and ninth is mine. So do you want to go to the England? Do you want to go to the England? England. Do you want to go to England? Do you want to go to England? And do you want to go to the United States? Do you want to go to the United States? Okay, so the first one is incorrect because we don't need to use the before England. But if we use
for example, United States, so we should put the article before this name, okay? So that's why this one is correct. This one is correct. And also this one without article, this one is absolutely correct. Okay, so we've just finished here our first part. Artık burada find the correct sentences hissesini bitirdik. So let's go on to the theory and practice part. Let's go on to the theory and practice part. So let's get started. Nəzəriyyə və praktik qismi artıq keçid edə bilərik. Bugünkü qaydalarımız da olduqca sadədir. Artıq biz theory and practice part hissəsində bugün present simple, onu yazın burası için. Present simple questions. Present simple questions. Yəni sual cümlələr. Bəzi bəsit sual cümlələri görəcəyik və bunu necə düzəldirik onu görəcəyik. Present simple questions. So, sual cümlələrini düzəltmək üçün bizim köməkçi feillərə ehtiyacımız var. Bunlardan biri do. Do'nu biz nə vaxt istifadə edirik? Nə vaxt ki biz I, yəni mən, we, yəni ki biz, you, sən və yaxud da siz və they, onlar. Bu şəxs əvəzliklərini işlədəndə biz istifadə edirik do. Həmin bu do cümlənin gəlir başına və bundan sonra şəxs əvəzləri istifadə olunur və ondan sonra da feilimiz, yəni verb gəlir, okay? So, və verbdən sonra da bəzən digər əvəzliklər və yaxud da digər cümlənin lazım olan strukturlarını istifadə edirik. Yəni, ilk nümunəni mən buradakı rənglərlə eyni qoymuşam ki, onu tam başa düşək. Misal üçün, sən məni başa düşürsən, onda deyirik ki, do, gördüyünüz kimi gəldi cümlənin başına, burada da başlaydı. Do you, şəxs əvəzliyimiz gəldi. Do you, daha sonra feilimiz, understand me. Do you understand me? Do you understand me? Okay? Do you understand me? İkinci cümləmizdə deyək ki, onlar bunu online alırlar. So, onlar alırlar, yəni ki, do they almaq tabii ki buy, do they buy bunu it, do they buy it online, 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 okay? So, bu isə bu qədər. Bundan sonra question sentence o deməkdir ki, biz bəzən cümlənin içərisində buradakı nümunədə kimi görürsünüz, do you know, sən bilirsən, özü artıq bir sual cümləsidir. Amma bundan sonra artıq bu cümlələrdə, hətta burada sual işarəsini qoyaq ki, yadımızdan çıxmasın, bu cümlələrdə bəzən biz başqa şeylər soruşuruq və do you know-dan sonra gələn cümləmizin ikinci hissəsi olur. Və həmin bu ikinci hissə, görürsünüz, buraya yazmışam how, misal üçün bəzən how sözünü istifadə edə bilər, gəlin onu da qırmızı edək. Ondan sonra statement gəlir. Statement dediyimiz də olur bizim təsdiq cümləmiz. Yəni biz yadınıza gəlirsə present simple statements görmüşdük. Yəni təsdiq cümlələri. Həmin bu təsdiq cümlələrini istifadə edəndə onları normal bir şəkildə görürsünüz. Subject plus verb. Normal bir şəkildə normal cümlə kimi istifadə edirik. Misal üçün belə bir cümlə deyək ki, sən bilirsən bu necə işləyir və yaxud da bunun necə işlədiyini bilirsən. Birinci bu question sentence, yəni sən bilirsən gələcək cümlənin qabağına. Yəni sən bilirsən, yəni sən, do you, bilirsən, know, do you know, bu necə oldu? Bu oldu bizim artıq cümləmizin birinci hissəsi. Yəni bunu mavi edək. Do you know, indi isə how olan tərəf gəlir və burada normal bir şəkildə cümləmizi adi təsdiq cümləsi kimi qoracaq. Baxaq indi, how, yəni bu necə, how, bu, it, işləyir, works. How it works, okay? How it works. Bu hissəni də qırmızı eləyək, tam bizə aydın olsun. So, do you know how it works? Do you know how it works? Okay? Do you know how it works? Bu qədər. Basit. Yəni başqa bir şey yoxdur burada. So, diğerində də eyni. Do you know? Burada da artıq why yerinə, aslında why da özü bir sual sözcükləridir. Burada how necə deməkdir? Why da niyə? Nə səbəbə görə deməkdir? Do you know why? Yəni də plus subject plus verb. Yəni müftədamız və ondan sonra da feilimiz. So, do you know why plus subject plus verb. Okay? İndi yenə cümləmizi quraq. Deyək ki,
bilirsən bu niyə baş verir və yaxud da bunun niyə baş verdiyini bilirsən. Yəni də bilirsən, yəni sən bilirsən. Do you know, bunu yəni mavi edək. Do you know, bu niyə baş verir? Yəni niyə, why, bu, it. Why it, baş vermək, happen. Demişdik ki, təsdiq cümlələrində s istifadə edirik. Üçüncü şəxsin ona görə də happens. Why it happens. Do you know why it happens? Okay? Do you know why it happens? Do you know why it happens? Okay? Yəni də cümlələrdə bunu istifadə eləyəcəyik. Həm bu dərsimizdə, həm bundan sonraki dərsimizdə bunları xeyli praktika eləyəcəyik. Okay. So, və bu hissədə sonuncu nəzəri hissəmiz like feilidir ki, like feili biz sizinlə demişdik ki, İngilis dilində bəzi feillərimiz var ki, bu feillərdən sonra ikinci bir feil gələndə bunların arasında biz nə istifadə edirdik? Bunların arasında biz to, onları birləşdirən bir şey olaraq istifadə edirdik. To. Okay? Verb plus to plus verb. Amma bəzi feillərimiz də vardı ki, biz sizə demişdik ki, onlardan sonra biz ikinci bir verb işlədəndə onların arasında to yox, ikinci verb özündən sonra ing qəbul edir. Okay? Bu qaydanı demişdim sizə. İndi isə tam ora gəldi, artıq onu tam olaraq praktiki olaraq, həm də nəzəri olaraq bunu indi görəcəyik. Okay? İndi cümlələrimizi deyək və bu qismi bitirək. Deyək ki, misal üçün, sən oxumağı bəyənirsən, yəni oxumaqdan xoşun gəlir, oxumağı xoşlayırsan, sən xoşlayırsan, təbii ki, normal sual cümləmiz kimi, do you like, təbii ki, xoşlayırsan reading. Do you like reading? Do you like reading? Hətta gəlin bu hissəni qırmızı eləyək. Do you like reading? Do you like reading? Gördüyünüz ki, mən reading deyib sonunu qını belə sərt eləmirəm, okay? Siz də do you like reading? Do you like reading? Okay? So, indi qız üçün deyək. Deyək ki, o oxumağı, yəni təhsil almağı, oxumağı bəyənir, o oxumağı xoşlayır. Və üçüncü şəxsin tərkində isə biz burada do yerinə, gəlin bunu yazım. Sırf bu hissəmiz aid olduğu üçün burada yazım. Biz artıq oradan üçüncü şəxsin tərkində isə does istifadə edirik. Does, yəni nə ilə istifadə edirik? Ya he ilə, ya she ilə, ya da it ilə istifadə olunur və bundan sonra da artıq verbimiz gəlir sual cümlələrində. Bunu da işləyəcəyik. Amma burada cümlə var deyə deyirəm. So, üçüncü şəxsin tərkində indi qız üçün deyirik. O oxumağı xoşlayır, oxumağı xoşlayır. So, o xoşlayır, yəni ki, qız üçün deyirik. Does she like oxumaq? Studying. Does she like studying? Does she like studying? Okay. Does she like studying? Does she like studying? Okay. Bunu yaddan çıxarmayaq. Bu vacib qaydalardan biridir. Amma bəzən də bunu da yaddan saxlayaq. Bəzən də bunu görəcəksiniz. Görmə ehtimalınız çoxdur. Like-dan sonra to da gələ bilər. Like plus to, sonra plus verb. Misal üçün, belə də istifadə oluna bilər. Misal üçün, I like to do it. I like, misal, to get up early. Belə bir cümlələr işlədə bilərsiniz. Amma burada bir məqamı yaddan çıxarmayaq. Əgər biz bir şeyi etməyi həqiqətən də xoşlayırıqsa, həqiqətən də bir şeyi etməkdən zövq alırıqsa, bəyəniriksə, o zaman like plus verb plus ing ilə istifadə. Yox, əgər bir şey bizdə məcburən, misal üçün deyirik ki, I like to get up early. Misal üçün bu cümləni verim, bu hissəni bitirək. Deyək ki, misal üçün mən xoşlayıram, I like tezdən durmağı, to get up. I like to get up early. I like to get up early, okay? Get up early. Yəni, əslində biraz düşünsək, deyə bilərik ki, yəni, çox insanlar tezdən durmağı bəyənmir. I like to get up early. Amma bu insan məcburi şəkildə hər gün işə getdiyi üçün durur. Artıq onun üçün bu normal hala çevrilir. Ona görə onu bəyənir. Get up early, okay? Amma burada to istifadə edir, çünki onun həqiqətən də onu sevmir, ona görə, okay? Bu məqam var. Bəlkə də biraz xırdalığa getdim, amma bunu da bilməniz sizə yaxşıdır. Çünki belə bir şeylə də rastlaşacaqsınız mütləq və mütləq. Like plus to plus verb, okay? Bu da sizin xatirinizdə qalsın. Okay, so this part has already finished. Bu hissəni demək olar ki, biz artıq bitirdik. So let's go on to our let's practice part. So let's go on to our let's practice part. Okay, so let's get started. So as we always do, I will tell you the sentences in Azerbaijani and we'll try to translate the sentences from Azerbaijani
into English. So, are you ready? Okay, then we can start. We can start. So, the first one. Sən oxuyursan, yəni təhsil almaq mənasında. Sən oxuyursan, sən, yəni do you oxuyursan, study. Do you study? Do you study? Okay, do you study? İndi isə deyək, sən çox intensiv şəkildə məşq edirsən, çox intensiv şəkildə, yaxud da çox gərgin şəkildə məşq edirsən. So, sən, yəni do you məşq etmək, do you train, çox intensiv şəkildə, çox very intensively. Do you train very intensively? Do you train very intensively? Do you train very intensively? Okay, very intensively. Burada zərf istifadə etdik. Çünki bizim bu zərfimiz, bizim bu feilimiz aiddir. Train intensively, yəni intensiv şəkildə, yəni hərəkətimizin necəliyini bildirir. Ona görə də burada zərf istifadə etdik. Okay? Do you train very intensively? Okay. Digər bir cümləmiz, üçüncü cümləmiz. Sənin indi boş vaxtın var. Sənin indi boş vaxtın var. So, sənin var. Yəni, do you have boş vaxtın, free time. Do you have free time indi now? Do you have free time now? Do you have free time now? Okay, do you have free time now? So, sən tez-tez o yerə gedirsən, sonra sən, do you tez-tez, often, do you often getmək, go, o yerə, go to that place. Do you often go to that place? Do you often go to that place? Do you often go to that place? Okay. So, onlar bu ideyanı dəstəkləyir. Onlar, yəni do they dəstəkləmək, support. Do they support bu ideyanı, this idea? Do they support this idea? Do they support this idea? Okay. Do they support this idea? Support yox, support. Okay. Support this idea. So, the next one. Sən bu havanı bəyənirsən, bu havanı xoşlayırsan, sən xoşlayırsan, yəni do you xoşlamaq, like, do you like bu havanı, this weather? Do you like this weather? Do you like this weather? Okay? And in British accent, we can say, do you like this weather? Okay, weather. Do you like this weather? In American accent, we say, do you like this weather? Okay, so let's go on. Sən bu kursu bəyənirsən, sən bəyənirsən, yəni do you bəyənmək, like, do you like bu kursu, this course? Do you like this course? Do you like this course? Okay, do you like this course? Okay, sən məni eşidirsən, sonra sən, yəni do you eşitmək, hear, do you hear me? Do you hear me? Do you hear me? Sən məni eşidirsən, do you hear me? Okay. Və yaxud da gəlin elə burada deyək, sən məni eşidə bilirsən, gəlin modal feil istifadə edək. Yəni, sən məni eşidə bilirsən, can you hear me? Can you hear me? Can you hear me? Okay. Can you hear me? So, the next one. Sən məni başa düşürsən, so sən, do you, başa düşmək, understand, do you understand me? Do you understand me? Do you understand me? So, the next one. Deyək ki, sənin çox dostların var. Okay, sənin var. Yəni, do you have, çox dostlar, diqqət eləyək. Öncə yazaq dostlar, sözünü yazaq, bunu deyəcəm. Friends, do you have friends? O demək, sənin dostların var. Sənin çox dostların. Əgər biz sayılan isimlər, dostlar yəni sayıla bilir. Bir dost, iki dost, one friend, two friends, three friends. Əgər bunları saya biliriksə, sayılan isimlərlə biz many istifadə edirik. Do you have many friends? Do you have many friends? Sənin çox dostların, many çox demək. Do you have many friends? So, the next one. Deyək ki, sən irəliləyişini hiss edirsən, və yaxud da progresini hiss edirsən, sən hiss edirsən, yəni do you feel irəliləyişini, yəni sənin irəliləyişini mütləq qeyd eləməliyik. Your progress. Do you feel your progress? Do you feel your progress? Okay. Do you feel your progress? Do you feel your progress? So, the next one.
Sən mahnı oxumağı bəyənirsən, mahnı oxumağı xoşlayırsan, sən, yəni do you xoşlayırsan, do you like, mahnı oxumaq, sing, təbii ki, ing əlavə eləyirik. Do you like singing? Do you like singing? Do you like singing? Okay. Hətta burada əgər hiss etdiniz, birincidən mən dedim ki, do you like singing? Do you like singing? Amma dediyim kimi, bunlar İngilis dilində bunların hər ikisi, bu belə g hərfləri biraz kobud desək, ikisi də yumuşalır. Do you like singing? Do you like singing? Okay. Do you like singing? Amma demək ki, do you like singing də deyə bilərsiniz. Singing. Amma do you like singing? Do you like singing? Bunu da tamına eşidə bilərsiniz. Do you like singing? Okay. Do you like singing? Do you like singing? Okay. So, the next one. Sənin yaxşı nəticələrin var. Sənin yaxşı nəticələrin var. Sənin var. Yəni, do you have yaxşı nəticələrin, good results. Do you have good results? Do you have good results? Do you have good results? Okay. Onlar bunu dəstəkləyir. Onlar bunu dəstəkləyir. Okay. Onlar, yəni do they dəstəkləmək, support. Do they support it? Do they support it? Do they support it? Okay. So the next one. Sən bunu görürsən. So do you, yəni sən görürsən, see, bunu it. Do you see it? Do you see it? Gəlin modal fe'l edək. Bunu görə bilirsən. So, yəni də görə bilirsən. Can you see it? Can you see it? Yəni bunu görə bilirsən. Can you see it? Can bilmək, bacarmaq. Can you see it? Bunu görə bilirsən. Okay. Sən televizor izləyirsən, yəni televizora baxırsan. Sən, yəni do you televizora baxmaq, watch TV. Do you watch TV? Sən televizora baxırsan. Do you watch TV? Do you watch TV? Okay, yəni ümumi olaraq. Do you watch TV? Okay. Sən bununla razısan. Sən, yəni do you razı olmaq, agree. Do you agree bununla with it? Do you agree with it? Do you agree with it? Okay. Do you agree with it? Okay. İndi belə bir cümlə deyirəm. Mən bunu düzgün deyirəm. Mən bunu yəni düzgün şəkildə deyirəm və yaxud da doğru deyirəm. So mən deyirəm, yəni do I say bunu it? Do I say it düzgün şəkildə, doğru şəkildə, correctly? Do I say it correctly? Do I say it correctly? Do I say it correctly? Okay. Onlar tenis oynayır. Onlar, yəni do they oynayır, play, tennis. Do they play tennis? Do they play tennis? Okay. Do they play tennis? Okay. Sən bunu başa düşürsən. Sən, yəni do you başa düşmək, understand. Do you understand bunu it? Do you understand it? Do you understand it? Do you understand it? Okay. Sən tez-tez bunu görürsən. Sən do you tez-tez, often. Do you often görmək, see bunu it? Do you often see it? Do you often see it? Do you often see it? Okay. Belə bir cümlə deyək. Sən onu dəstəkləyirsən, o da olsun qız. Sən onu dəstəkləyirsən, sən, yəni do you dəstəkləmək, support. Do you support onu, her? Do you support her? Do you support her? Okay. Do you support her? Do you support her? So the next one. Sən işləyirsən, okay. Sən, yəni do you işləmək, work. Do you work? Do you work? Do you work? Okay. Sən bu filmi bəyənirsən. Sən bəyənirsən. Do you like bu filmi? This movie. Do you like this movie? Do you like this movie? Okay. Və yaxud da film də eşidə bilərsiniz. Do you like this film? Do you like this film? Və yaxud da do you like this movie? Do you like this movie? Okay. Film or movie. Okay. Let's go on. Sən həqiqətən bunu istəyirsən və yaxud da sən bunu çox istəyirsən. Sən həqiqətən bunu istəyirsən. Bir də bir tərcümə etsək. Sən do you həqiqətən, really, do you really istəyirsən, want it? Do you really want it? Do you really want it?
Do you really want it? Do you really want it? Do you really want it? Okay. Do you really want it? Bəzən də sizin maksimum sürəti səsləndirirəm ki, biraz da qulağınız buna alışsın. Okay. Biz intensiv şəkildə məşq edirik. Biz intensiv şəkildə məşq edirik. So, biz, yəni do we məşq etmək, train. Do we train intensively? Do we train intensively? Okay. Do we train intensively? Do we train intensively? Train intensively. Bunu ifadə kimi yanında saxlayın. Train intensively. İntensiv şəkildə məşq etmək. Train intensively. Buna başqa bir sözlər qoşub çox şey. Mən intensiv şəkildə ingilis dilini öyrənirəm, misal üçün. I learn English intensively. For example, I learn intensively. Yəni intensiv şəkildə öyrənmək. I learn intensively. I practice intensively. Görürsünüz nə qədər bir qəlibdən nə qədər söz çıxarda bilər. Bu həm də bizim dilimizi, nitqimizi zənginləşdirir. Okay? So, sən bunu istəyirsən, sən yəni do you istəyirsən want it, do you want it, do you want it, do you want it, do you want it, okay? So, the next one. Sənin hər hansı bir planın var, sənin var, yəni do you have, hər hansı bir plan, any plans. Do you have any plans? Do you have any plans? Sual və inkar cümlələrində biz any. İnkar cümlələrində heç mənasına gəlir, sual cümlələrində hər hansı. Do you have any plans? Do you have any plans? Okay? So, the next one. Sən tez-tez ora gedirsən. So, sən do you tez-tez often? Do you often ora getmək? Go there. Do you often go there? Do you often go there? Ya da do you often go there? Okay? Do you often go there? So, the next one. Sən razısan. So, sən, do you, razısan, agree. Do you agree? Do you agree? Okay? Do you agree? Sən onu sevirsən, o da oğlan olsun. Sən onu sevirsən, sən, do you, sevmək, love, onu, him. Do you love him? Do you love him? Do you love him? Do you love him? Okay, so the next one. Onlar bunu online alırlar. Onlar do they almaq, buy, bunu, it. Do they buy it online? Online şəkildə online. Do they buy it online? Do they buy it online? Do they buy it online? Okay. Do they buy it online? Okay. Do they buy it online? Okay. Belə bir cümlə deyək. Sən bu ideyanı çox maraqlı hesab edirsən. Belə bir şeydir. Türk dilində isə deyirik ki, əvvəlcə bunu Azərbaycan dilində dediyim kimi tərcümə edək, sonra Türk dilində bunun daha birəbir, daha yaxşı tərcüməsi var. Sən bu ideyanı çox maraqlı hesab edirsən. So, sən, yəni do you hesab etmək bu cümlədə mənası, mən bu mənanı ən uyğun görürüm. O görə do you find bu ideyanı, this idea, do you find this idea çox maraqlı, very interesting. Do you find this idea very interesting? Do you find this idea very interesting? Okay? Do you find this idea very interesting? Türkçədə isə buna deyirlər ki, bu fikri çox ilginç buluyor musun? Yəni bu fikri çox ilginç mi buluyorsun? Və find bulmaq mənasında. Türk dilində bu birəbir tərcümə olunur. Yəni bu fikri ilginç buluyor musun? Belə bir tərcümə. Bu düzgündür, yaxşıdır. Bizdə biraz dəyişir. Ona görə hesab etmək daha yaxşıdır. Do you find this idea very interesting? Sən bu fikri çox maraqlı hesab edirsən. Do you find this idea very interesting? Okay. Sən buna görə pul ödəyirsən. Sən, do you, pul ödəmək, pay, buna görə for it. Do you pay for it? Do you pay for it? Do you pay for it? Okay. Sən tez-tez bunu edirsən. So, sən, do you tez-tez, often, do you often do it? Bunu etmək, do it. Do you often do it? Do you often do it? Okay. Do you often do it? Sən tez-tez bunu edirsən. Do you often do it? Okay. Daha sonra digər bir cümləmiz. Onlar tez-tez parka gedirlər. Onlar, yəni də do they, tez-tez, often,
Do they often parka getmək, go to the park. Do they often go to the park? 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 Okay, so the next one. Sən kinoya gedirsən, ya da sən sinemaya gedirsən, sən kinoya gedirsən, kinoya getmək daha düzgün tərcümədir. Sən kinoya gedirsən, so sən gedirsən, yəni do you go, kinoya getmək təbii ki, do you go to the cinema? Do you go to the cinema? Do you go to the cinema? Go to the cinema. Burada bizim öyrənməyimiz lazım olan əsas bu strukturlardır. Go to the park, go to the cinema, okay? Go to the park and go to the cinema. Bunları mütləq belə yadda saxlasaq daha yaxşı olar. Digər mənası deyə bilərsiniz ki, bəs başqa cür necə yadda saxlayaq? Onda belə bir şey deyim. Əgər bu isim görürsünüz park, gedəcəyiniz yer parkdır. Parkı əgər biz saya biliriksə, bir park, iki park, one park, two parks, so one cinema, two cinemas deyə biliriksə, saya biliriksə, deməli onun qarşısında və artikel istifadə olunmalıdır. Sırf bu kontekstdə, yəni getmək. Go to the park. Və yaxud da mən parkdayım, I'm in the park. Okay? Belə bir şey. Bunu mütləq yadda saxlayaq. Okay? In the park. Go to the park. Belə bir şey. Okay? Okay. Belə bir şey deyək. Onların niyə belə etdiyini başa düşürsən, onların niyə belə etdiyini, niyə bunu etdiyini başa düşürsən, onların bunu niyə etdiyini başa düşürsən, okay, sən başa düşürsən, do you understand, bu cümlələri demişdim sizə, do you understand, niyə, təbii ki, why, onlar bunu edir, why they do it, do you understand why they do it, do you understand why they do it, do you understand why they do it, və yaxud da birə-bir tərcümə etsə, başa düşürsən, niyə onlar bunu edir, başa düşürsən, niyə onlar bunu edir, do you understand why they do it, do you understand why they do it, do you understand why they do it, so the next one. Sən tez-tez bunun haqqında düşünürsən, bunun haqqında düşünürsən, so sən, do you, tez-tez, often, do you often, düşünmək, think, bunun haqqında, think about it. Do you often think about it? Do you often think about it? Do you often think about it? Okay? Do you often think about it? Sən işləyirsən, yoxsa oxuyursan? Sən işləyirsən, yoxsa oxuyursan? Sən, do you, işləyirsən, work. Do you work, yoxsa oxuyursan, or study? Do you work or study? Do you work or study? Do you work or study? Okay? So, sən tez-tez ona zəng eləyirsən, o da olsun qız. Sən tez-tez ona zəng eləyirsən, sən, do you, tez-tez, often, do you often, zəng etmək, call, ona, her. Do you often call her? Do you often call her? Do you often call her? Okay? Do you often call her? Okay, sən bu kitabı çox darıxdırıcı hesab edirsən, sən bu kitabı çox darıxdırıcı hesab edirsən, sən, do you, hesab etmək, indi find, do you find bu kitabı, this book, do you find this book, çox darıxdırıcı, very boring, okay? Do you find this book very boring? Do you find this book very boring? Okay, do you find this book very boring? So, the next one. Bunun niyə baş verdiyini başa düşürsən, yaxud başa düşürsən, niyə bu baş verir, başa düşürsən, niyə bu baş verir, başa düşürsən, başa düşmək, təbii ki, sən başa düşürsən, yəni do you, başa düşmək, understand, do you understand, niyə, why, bu baş verir, why it happens, do you understand why it happens, do you understand why it happens, do you understand why it happens, okay? Do you understand why it happens? Okay. Belə bir cümlə deyə, onlar bu xidmət üçün pul ödəyirlər. Onlar bu xidmət üçün pul ödəyirlər. Onlar, yəni do, they, ödəmək, ödəniş etmək, pay, bu xidmət üçün, pay for this xidmət, service. Do they pay for this service? Do they pay for this service? Do they pay for this service? Okay. Belə bir cümlə deyək. Bilirsən niyə bu baş verir? Sən bilirsən niyə bu baş verir? Yəni də sən bilirsən, yəni do you, üzr istəyirəm, do you know, niyə, why bu baş verir?
Why it happens? Do you know why it happens? Do you know why it happens? Do you know why it happens? Və yaxud da bilirsən bu necə işləyir? Bilirsən bu necə işləyir? Bilirsən, do you know? Do you know necə, how bu işləyir? How it works? Do you know how it works? Do you know how it works? Do you know how it works? Okay, do you know how it works? So the next one. Onlar bu kompüteri almaq istəyirlər. Onlar bu kompüteri almaq istəyirlər. Onlar, do they, istəmək, want. Do they want almaq, to buy. Do they want to buy bu kompüteri, this computer. Do they want to buy this computer? Do they want to buy this computer? Okay, this computer. So the next one. Belə bir cümlə deyək. Sənin yaxşı nəticələrin olduğunu düşünürsən, yaxşı nəticələrinin olduğunu düşünürsən. So sən düşünürsən, yəni do you think və yaxud da desək, düşünürsən sənin nəticələrin yaxşıdır. Düşünürsən ki, sənin yaxşı nəticələrin var. Do you think, sən düşünürsən, sənin var, you have. Do you think you have yaxşı nəticələr, good results? Do you think you have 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 good results? Eynən buradakı kimi, do you know how it works? Do you want to buy this computer? You have good results. Tamı-tamına bir təsdiq cümləsi, sadəcə əvvəlində do you think istifadə olunub. Ona görə də ikinci tərəfdə mütləq və mütləq təsdiq cümləsi olmalıdır. Bunu da sizin üçün rəngini dəyişək. Do you think you have good results? So, the next one. Sən tez-tez İngilis dilində yazırsan. Sən tez-tez İngilis dilində yazırsan. Sən do you tez-tez often. Do you often yazmaq, write. Do you often write? Do you often write? İngilis dilində in English. Do you often write in English? Do you often write in English? Do you often write in English? Okay. Sən irəliləyiş hiss edirsən. İrəliləyiş hiss edirsən. So, sən do you hiss etmək, feel. Do you feel irəliləyiş, progress. Do you feel progress? Do you feel progress? So, the next one. Sən İngilis dilini burada öyrənmək istəyirsən. İngilis dilini burada öyrənmək istəyirsən. So, sən istəyirsən, yəni do you istəmək, want. Do you want öyrənmək, to learn. To learn. İngilis öyrənmək təbii ki, learn English. Do you want to learn English? Burada here. Do you want to learn English here? Do you want to learn English here? Okay. So, do you want to learn English here? So, sən İngilis dilində axıcı bir şəkildə, yəni sərbəst bir şəkildə danışmaq istəyirsən, axıcı daha düzgün tərcümədir. Sən istəyirsən, do you want İngiliscə danışmaq, yəni to speak. Do you want to speak English? Do you want to speak English? Axıcı bir şəkildə diqqət eləyək, fluently. Do you want to speak English fluently? Do you want to speak English fluently? Do you want to speak English fluently? Okay, so the next one. Sən qrammatikanı yaxşılaşdırmaq istəyirsən, sən istəyirsən, do you want yaxşılaşdırmaq, to improve. Do you want to improve? İnkişaf etdirmək də deyə bilər, amma daha çox inkişaf etdirmək develop, amma yaxşılaşdırmaq improve. Do you want to improve? Qrammatikadır, your grammar. Do you want to improve your grammar? Do you want to improve your grammar? Okay? Do you want to improve your grammar? Belə bir cümlə deyək. Onlar İngilis dilində və bu bizim son cümləmizdir, praktik qismimizdə. Onlar İngilis dilində axıcı və düzgün şəkildə danışmaq istəyirlər. Onlar İngilis dilində axıcı və düzgün şəkildə danışmaq istəyirlər. Onlar istəyirlər, do they want İngiliscə danışmaq, təbii ki, to speak English. Do they want to speak English? Axıcı, fluently və düzgün şəkildə. And correctly. Okay? Do they want to speak English fluently and correctly? Do they want to speak English fluently and correctly? Do they want to speak English fluently and correctly? Fluently and correctly. So, you guys, I know that you all want to speak English fluently and correctly. You all
want to speak English fluently and correctly. I know that. Mən bunu bilirəm. Sizin hər biriniz ingilis dilində axıcı şəkildə və düzgün şəkildə danışmaq istəyirsiniz. Okay. So we finished this part. So we wrote more than 50 sentences. Okay. 50-dən artıq cümlə yazdı və bunları təkrarən praktik etməyinizi məsləhət görürəm. Təbii ki, bütün bu cümlələri özündə birləşdirən praktiki dərsimiz də həftə sonu olacaqdır. Okay? So let's go on to our test part. So test qismimizə keçdirə bilərik. So let's start. Let's get started. So as we always do, I'll do the odd numbers and you'll do the even numbers. Okay? So do you like? So we all know that after like we use the verb with ending ing. So that's why the answer is here, reading. So do you like reading? Do you like reading? Do you like reading? So this one is yours. The third is mine. Do understand. So we all know that we use you with do. That's why do you understand? Do you understand? Do you understand? So this one is yours. So you know the answer. It's clear, it's obvious. So do you ideas? Do you have any ideas? Do you have any ideas? Do you have any ideas? So this one is yours. Seventh is mine. Do you English? So do you speak English? Do you speak English? So this one is absolutely correct. Do you speak English? Do you speak English? So this one is yours. And ninth is mine. Do I speak English correct? No. On English correctly? No. So do I speak English correctly? Do I speak English correctly? Okay. Do I speak English correctly? So this one is yours. 11th is mine. Do they show good results? Do they show good result? Do they show? So not a very. This one is also not right. The very, not just very, is right. So do they show very good results? Do they show very good results? Do they show very good results? So do you really like? This one is yours. So do love her. So we all know that we use you with do. That's why do you love her? Do you love her? Do you love her? So this one is yours. So 15 is mine. 15 is mine. Do you often read? Do you often read? Read in English. Do you often read in English? Do you often read in English? Do you often read in English? So do you often? So this one is yours. So I'm sorry. Do you progress? Do you progress? So do you feel real progress? Do you feel real progress? Do you feel real progress? Okay, because progress is uncountable. Yani progress sözü, ilerleyiş sözü sayılmayan. Okay, do you feel, eğer sayılan olsaydı a progress diyebilirdik. Yani bir progress, iki progress sayabilmiyorum. Okay, do you feel real progress? Yani həqiqi ilerleyiş hissedirsən, do you feel real progress? So this one is yours. And for me, it's the last one. Do you usually online? Do you usually? So it's clear. Buy it online. Do you usually buy it online? Do you usually buy it online? So if you want, you can stop the video and do it by yourself. Before I choose the right answer, you can stop me. That's why God invented the pause button. So you can pause the video and then do it by yourself, on your own. Okay, so this one is yours, and it means that just we finished our today's lesson. But as we always say, our lesson doesn't end here, so you should do more than this lesson to improve your English, to speak English fluently and correctly. Okay guys, so I think that we can finish our today's lesson. I hope that you learned a lot in this lesson.
you learned a lot from this lesson. Okay, then we can finish. Bye bye and see you in our next lesson. Bye for now. Bye bye.